Prezidentimiz gəm rəhmət, şünaqa bizə qoğuşayan qeynəlib ailələr gəl. Cavab etdi mənə şu kreditini. Rəhmət prezidentimiz gəm. Mənə məxəllə ailəni qullab-qovatləş bölümü başlığını yorum basarı Səyidə Qataş nəyəzlə gəm. Kəttə rəhmət, şükşünü məsləxətlər bilən, mənə şu işini yürgə qoyub, yardımlar bilən. Uz işim gəl, iqə buldum. Sajida Hakimovna, do'stlik mahallasida yashayman. Ayollar daftariga kiritilganman. Mana shu 20 million kredit olib, mana shu sertni boshladim. Mana mashinkalar, mahsulotlar olib kelib, mana shu tikishlarni opalarimiz maslahati, ko'magi bilan mana shu tikuvchilik sexini yo'lga qo'ydim. Mana ikkita ishchim bor, yordamchilarim. Xudo xohlasa ishlarimni yaxshi yo'lga qo'yib olib, yana ikkita mashinka olib, yaxshi sexni kattartirmoqchiman. Maqsadim o'zimga o'xshagan qiynalib yurgan ayollarni ish bilan ta'minlash. Bank xodimlariga katta rahmat. Kredit olishimda uncha qiynalmadim.